4000 nəfərə yaxın Azərbaycanlı Ermənistanın Azərbaycana qarşı təcavüzü nəticəsində itkin düşsə də, ötən 30 illik dövr ərzində onların aqibəti taleyi barədə Beynəlxalq Qırmızı Xaç Komitəsinin nəzərə çarpacaq uğurları olmayıb. Minlərlə ailə hələ də közərən ümidlə xəbər gözləyir. Azərbaycanın vətəndaş cəmiyyəti təmsilçiləri Beynəlxalq Qırmızı Xaç Komitəsinə müraciət ediblər. Müraciətdə qeyd olunur ki, 2000-ci illərdə Beynəlxalq Qırmızı Xaç Komitəsi Azərbaycan hökuməti ilə razılaşdırmadan onun suveren ərazisi olan Xan kəndində ofis təşkil etdi və bu barədə qondarma, separatçı rejimlə saziş imzaladı. Həmin saziş konfidensiallıq adı altında gizlədildi, təqdim edilmədi. Sonradan məlum oldu ki, Beynəlxalq Qırmızı Xaç Komitəsinin Xankəndi ofisi təşkilatın Bakıdakı nümayəndəliyinə deyil, İrəvandakı nümayəndəliyinə tabi etdirilib. Qırmızı Xaç Komitəsinin üzvləri həmin o maşınlarla Qarabağdakı iri qanuni gəlib orada məskunlaşmış xarici vətəndaşları xəstəlik adı ilə daşıyırdılar Ermənistana. Yəni öz ölkələrinə çıxıb getmək üçün. Yəni bu barədə biz nə qədər çalışdıq ki, informasiya əldə edək bilək ki, bunlar hansı ölkənin vətəndaşlarıdır. Amma çox təəssüflər olsun ki, həmin Xan kəndindəki olan Qırmızı Xaç cəmiyyətinin nümayəndələri tərəfindən heç bir informasiya əldə edə bilmədi. Yəni bir daha bu onu göstərdirdi ki, Qırmızı Xaç cəmiyyəti öz üzərinə düşən məsuliyyəti işi layiqincə yerinə yetirmir. Digər tərəfdən ikinci qeyri qanuni bunların addımlarını biz gördük ki, həmin Həkəri çayının üzərindəki qurduğumuz keçid məntəqəsində bunların maşını saxlanılanda, həmin maşının içərisində qeyri qanuni olaraq güya ki, yardım adı ilə həmin o məhsulların və texniki avadanlıqların daşınmasını biz aşkar elədik. 1990-cı illərdə Beynəlxalq Qırmızı Xaç Komitəsi 54 nəfər Azərbaycanlı əsirlə bağlı izə düşmüş Ermənistan tərəfi ilə diyaloq nəticəsində onlardan 17 nəfərinin meyitlərini alaraq Azərbaycan tərəfinə təhvil vermişdi. Ancaq həmin siyahı üzrə 37 nəfərin taleyi hələ də bilinmir. Onlar sağdılar, yoxsa ölüdülər. Öldürülüblərsə meyitləri niyə ailələrinə təhvil verilməyib? Beynəlxalq Qırmızı Xaç Komitəsi niyə bu məsələ ilə yaxından məşğul olmur? Axı Azərbaycan tərəfi ilə Beynəlxalq Qırmızı Xaç Komitəsi arasında həmin 54 nəfərin əsirlikdə olduğunu təsdiq edən yazışmalar indi də durur. Azərbaycan tərəfindən beynəlxalq axtarışa verilən həmin o canini hansılar ki 91-ci ildə Xocalıda və Meşəli kəndindəki həm tövrlü o cinayət əməllərində iştirak etmiş həmin o Vaqif Xaçatryanın həbsi ilə baş tutub o digər o qeyri qanuni atdıqları addım idi ki yenə də qanunları pozaraq yenə də Azərbaycana qarşı qeyri qanuni hərəkətlər etməkləri aşkarlandı. Digər tərəfdən isə bizə ən çox narahat edən məsələlərdən biri budur ki Xan kəndində Qırmızı Xaç Cəmiyyətinin komitəsi orada qərargahı nə gəzir? Burada Bakıda onların ştab kvartirası varsa da, əgər qərargahı varsa, bütövlüklə ora ezam olunacaqsa, lazım gələrsə də əgər, Qırmızı Xaç Cəmiyyətinin həmin onu nümayəndələri Bakıdan getməlidirlər. Təbii ki, razılaşdırılmalıdır. Təbii ki, əlbəttə ki, razılaşdırılmalıdır, dövlətlə də razılaşdırılmalıdır. Gəlməlidirlər, onlar təslim olmalıdırlar Bakıdakı onların mərkəzinə və olmalıdırlar onların nümayəndəliyinin bir qolu. Yox, indi istəmirlərsə də tərk edib çıxıb getməlidirlər. Qarabağ Azərbaycan ərazisi olduğu üçün Bakıdakı nümayəndəliyimiz Xankəndi yolu vasitəsilə humanitar yükləri çatdıra bilər. Bu həm də nəqliyyat xərclərinə əhəmiyyətli dərəcədə qənaət etməyə imkan verə bilər deyə müraciətdə qeyd edilir. Sevinç Vaqifqızı, Nicat Akverdiyev, Xəzər Xəbər.